Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube kanal izləyicilərim. Bugün sizə Abşeronun Novxanı qəsəbəsində dənizlə məsafəsi 200 metr aralıqda yerləşən belə bir möhtəşəm villamızla tanış edirəm. Qeyd edim ki, həqiqətən çox gözəl bir üslubda tikilmişdi. Evimizin çəkilişin, evimizin sağ hissəsindən başladım ki, evimizin panoramasının belə rahatlıqla göstərə bilim sizə və onu da qeyd edim ki, villamız 18,5 sot torpaq sahəsində tikilibdir. Həqiqətən çox geniş bir həyət yanı sahəsi var. Həyətində baxın belə bir geniş hovuzu və qeyd edim ki, bax durduğumuz bu hissə bütövlüklə isti poldur. Həyətdə əlavə olaraq evimizin qarşısında baxın bu hissədə əlavə 2 tonluq su bakı var. Evimizin önündə şəlalə. Baxın, şəlaləsini göstərim sizə. Keçək evimizin digər yan hissəsini göstərim sizə. Digər yan tərəfində evimizin yay mətbəxi salınıbdır. Baxın, o hissə yay mətbəxi. Həqiqətən çox geniş bir ərazisi var. Gözəl bir ərazidə yerləşir. Ekoloji təmiz havası. Giriş qapısını göstərim sizə, baxın, villamızın giriş qapısı, giriş qapısından içə daxil olduqda sağda yerləşir Axran evi, baxın, tam hazırdır, təmiri, burada bütövlüklə isti pol, sanjerini göstərim sizə, burada mətbəx mebeli, divan, kreslo hissəsi. Və keçək sizi həyətdə yerləşən yay mətbəxi ilə tanış edim. Münasib bir qiymətə təklif olunur. Həqiqətən. Baxın, bu hissə yaşıllıq üçün nəzərdə tutulub. Gördüyünüz kimi evimizin dörd bir tərəfinə rahatlıqla hərəkət etmək mümkündür. Keçək sizin yay mətbəxi ilə tanış edim. Və bir daha həyət yanı sahəsini belə göstərim sizə. Baxın. Belə bir salon. Manqal xanası. Qazı, suyu hər birisi çəkilib hazırdır. Əlavə olaraq burada sklad kimi nəzərdə tutulubdur. Gördüyünüz bu hissədə bütövlüklə İsti pol. Əlavə olaraq həyətdə daha bir sanitar qovşaq var. Göstərim sizə. Baxın, həyətdə yerləşən sanitar qovşaq evimizin arxa hissəsində. Bacardığım qədər dərin məlumat verirəm ki, məlumatların hər birisini rahatlıqla əldə edə biləsiniz. Yəni, həyəti gəz-gəz qutarmır həqiqətən. 20 sota yaxın torpaq sahəsi var, 18,5 sot. Keçək sizi. Evimizin içərisi ilə tanış edim. Baxın, belə bir geniş dəhliz. Dəhlizdən içəri daxil olduqda sağda 35 kvadrat bizi belə bir gözəl geniş qonaq otağı qarşılayır. Və onu da qeyd edim ki, birinci mərtəbə bütövlüklə isti poldur. Və baxın, birinci mərtəbədə balqon, yəni yayda stol üstünü qoyub, yəni şəlaləni də qoşandan sonra həqiqətən adama çox xoş təsir edir. Və daha bir hovuzu göstərim. Qonaq otağı ilə üzbəz yerləşən mətbəximiz. Mətbəx 16 kvadratdır, 4-ün 4-də. Burada da, baxın, eyni ilə qonaq otağındakı kimi.
və birinci mərtəbədə yerləşən yataq otağımız. Sanitar qovşaq. Bütün aksesuarlar qoyulub, tam hazır. Tam şəxsi bir evdir. Evdə yaşayış olmayıb. Bir daha belə göstərim. Daha bir yataq otağımız və evimizin arxa giriş qapısı. Onu da qeyd edim ki, baxın, isti polun xəttləri hamısı burada quraşdırılıb. Biri basenin, biri isə evin bütün isti polun xəttləridir. Burada çamaşırxana, bu hissədə. Evimizin saunası, sadəcə işığı qoşulmayıbdır. Əlavə olaraq, baxın, arxa giriş qapısı birbaşa hovuza açılır. Əlavə olaraq, keçək sizi ikinci mərtəbəyə tanış edin. Belə bir geniş pilləkən, tökmə beton üstü mərmər daşlarla döşənilib. İkinci mərtəbə tövlüklə mərtəbə arası monolit beton, qoşa daşla tikilmiş bir evdir. Yataq otaqları ilə tanış edin. Baxın, birinci mərtəbədə yerləşən, ikinci mərtəbədə üzr istəyirəm, yataq otaqlarından biri. Otaqların hər birisinin kvadratı genişdir. Daha bir yataq otağı və bu yataq otağının ən üstün cəhətlərindən birini göstərim sizə. Baxın, belə bir geniş balkon. Belə bir geniş balkon. Daha bir evimizin hər iki yan tərəfində, baxın, belə bir balkon var. Gördüyünüz kimi birbaşa evimizin önünə açılır. Kombi sistemi. Əlavə olaraq daha bir gözəl, geniş yataq otağı ikinci mərtəbədə və sanüzi ikinci mərtəbədə bütün aksesuarları qoyulub. Evimiz haqqında ümumi məlumatı sizə bir daha çatdırım. Abşeron rayon Novxanı qəsəbəsində dənizdən 200-250 metr aralıqda yerləşir. Həqiqətən gözəl bir havası var. 2 mərtəbə 18,5 sot torpaq sahəsində yerləşən villamız. 570 min manatla satışa çıxarılıb. Təbii ki, real alıcılarımıza endirim də olunacaq. Sənədi hər biri qaydasında. Ətraflı məlumat üçün 070-330-90 nömrəmlə əlaqə saxlaya bilərsiniz.